Çin istehsalı Toyota pisti. Nemka Mercedes var, bir də Amerikanka Mercedes C-Class var. Söhbət ondan gedir ki, Avropa mı, Amerika mı, yoxsa Kitay mı? Bir Azərbaycanlı üçün bunun heç bir dəxli yoxdur. Niyə? Bir xəta olsa, məsuliyyətin bu daşıyır. Sən şəxsən özün gedib maşın alırsansa, məsuliyyət də səndir, xərc də səndir, da qardaş. Və biz buna nəyə görə deyirik Kitayski? Ona görə deyirik ki... Deməli, kütləvi olaraq belə bir sual gəlir ki, Kitayda istehsal olunan Toyota ilə digər ölkələrdə istehsal olunan Toyota arasında kəskin fərq varmı? İkinci sual belədir ki, nəyə görə Toyota rəsmi servisdə çox bahadır, mən Kitaydan alanda bunu ucuz alıram. Və eyni zamanda Toyota Corolla mı, onların motoru ilə bağlı, mən o sualları bir-bir oxumaq istəmirəm. Məsəl üçün, birini oxuyacağım. Salam aleykum, gözəl insan. Mənə Toyota Corolla 1.8 hibrid haqda məlumat verməyinizi xahiş edirəm. Bu maşınlar ölkəmizə Çin, Dubai və Avropa bazarı üçün olanlar var. Qiymətlər də bir-birindən fərqlidir. Bunlardan hansı məsləhət olar və yaxud bu illərdə bu segmentlə dayanıqlı ekonom başqa hansı maşın almağa dəyər? Deməli, gözəl insanlar, baxın. Deməli, belə bir fikir formalaşıb ki, Çin istehsalı Toyota pisdir və yaxud da ki, Avropa istehsalı daha yaxşıdır. Ümumiyyətlə, birinci şey onu bilmək lazımdır ki, avtomobil istehsalçıları nəyə əsasən avtomobillərin digər ölkələrdə istehsal etdirir? İndi tapa bilsəm, inşallah, o şəkildə qoyacağım internetdə. Şəkildə dünyada ən çox Toyota, Corolla istehsal olunan zavodlar göstərilir. Bunlar nədir? Amerikadır, qitə olaraq, Avropadır, Asiyada Çindir. Və təbii ki, Yaponiyadır. Yəni, Toyota'nın istehsal olduğu yer. Fikir verin, dünyanı tam da ölçülərinə görə 4 hissəyə bölüblər. İndi, belə bir sual. Fərqlər nədir? Gözəl insanlar, ciddi fərqlər yoxdur. Əslində qalanda, bu Toyota'ya aid bir şey deyil ki, heç siz ömrünüzdə Yaponka BMW və yaxud da ki, Amerikanka Mercedes görməmisinizmi? Və yaxud da Volkswagen. Volkswagen özü dünyanın neçə ölkəsində istehsal olunur? Yəni ki, bu ilk dəfə başımıza gələn bir şey deyil ki, biz bunu ömür boyu şeyləmişik də. Məsəl üçün, Nemka Mercedes var, C-Class. Əvvəllər C-Class gətirirdilər. Bir də Amerikanka Mercedes C-Class var. Aralarında ateşək fərqi varmı? Xeyr, yoxdur əlbəttə ki. Fərqlər nədir? Onu da sizə deyim. Deməli, birinci, istehsalçı o ölkədə, birinci növbədə o ölkəni nəzərə alır. Əgər Toyota Corolla'nın satış qrafiklərinə baxsaz, dünyada iki ölkə bunu şiddətli satır. Bir Amerikadır. Bir Çindir. İndi düşünün, belə bir bazar olan bir yerdə müştərinin nazı ilə oynamalıdır istehsalçı, yoxsa oynamalı deyil. Məsələn, Çinli deyir ki, məsələn deyirəm, məsəl üçün deyirəm, yalandan uydururam özümdən. Məsəl üçün, mən istəyirəm ki, məndə monitor belə olsun. Əlbəttə, çünki rəqabət var, digər rəqib şirkətlər bunu təklif edir, Çinliyin də həvəsi monitoradır. Amerikanlı bunu istəmir. Amerikanlı deyir, yaxud dedə baba, knopkalı radio olsun, məsələn. Amma elə şeylər var ki, ölkənin standartıdır, müştərinin ehtiyacı yox. Ölkənin standartı, məsəl üçün, yuxarı euro standartı Avropa istəyir, emisiya sistemin yuxarı istəyir, Amerika ola bilər ki, başqa bir Amerikan sistemi istəyir, hansı ki, bənzərdir, amma eyni deyil və Çin ayrı bir sistem istəyir. Dövlətin qoyduğu qanundur, düzdür. Necə ki, bəzi ölkələr rolu sağda istəyir, bəzi ölkələr rolu solda istəyir. Məsələn, deyə bilmərik ki, tutaq ki, biz İngiltərə ilə Hindistana siz niyə rolu sağda maşın sürürsünüz? Və yaxud da Yaponiya deyə bilmərik ki, niyə rolu? Ölkənin qoyduğu bir standartdır. Bu pisliyə ya da yaxşılığa dəlalət eləmir. Bu standartdır sadəcə. Və o ölkənin qoyduğu standarta uyğun Çin onu istehsal edir. Və biz buna nəyə görə deyirik Kitayski? Ona görə deyirik ki, onun üstündə yazılarda bütün o normativləri də Kitay standartına uyğun olur. Amma bir Azərbaycanlı üçün bunun heç bir dəxli yoxdur. Niyə? Texniki cəhətdən və standartlarımıza görə Yaponiyadan da geriyik, Çindən də geriyik, Avropadan da geriyik və Amerikadan da geriyik. Yəni, bu ölkələrin istənilindən bizə gələn maşın olsa yuxarı standartda gəlir. Hə, söhbət ondan gedir ki, Avropa mı, Amerika mı, yoxsa Kitay mı? Euro standart lazımdırsa, Avropadır. Sənə tutaq ki, bəzi sistemlər lazımdırsa, tutaq ki, onda Çindir. Sənə tutaq ki, bəzi əlavə şeylər lazımdır, onda Amerikadır. Amma qardaş, maşının ümumi keyfiyyətinə bu dəlalət eləmir. Hə, məsəl üçün, kimsə tutaq ki, Avropada özünə xüsusi bir Toyota yığdırdırıb, fulun-fulu, bizimkilər deyirik, fulun-fulu, xüsusi Alcantara sedan, şit dəri ilə örtülüdür, rol özəldir. Bu, kütləvi deyil, bu tək-tük maşınlar olur bilə. Amma adətən, kütləvi götürəndə Toyota Corolla büdcə maşınıdır və dünyanın hər yanında bu
95% aşağı yuxarı eyni maşınlardır. Bir mənalı olaraq eyni maşınlardır. Heç bir fərqi yoxdur. Bir səbəb də var. Siz elə bilməyin ki, hər ölkədə bir maşın buraxılır. İstehsalçılar məhv olub gedərlər. Düşünün ki, biri deyir ki, motorun belə olsun, biri deyir təkərin belə olsun, biri deyir kapotun belə olsun, biri deyir kuzan belə olsun. Belə maşın istehsal edirlər. Mümkün deyil axı belə bir şey. Onda zavod məhv olub gedər. Nə qədər kütləvi sürətdə eyni şeyi buraxırsansa, o qədər qazanclısan. Bir sözlə demək olar ki, eynidir. Demək olar ki, eynidir Azərbaycanın üçün. Bunu qoyaq kənara. İkinci məsələ. Nəyə görə siz birbaşa Kitaydan alanda ucuz başa gəlir? Amma Azərbaycanda baha satırlar dillərdə, rəsmi. Gözəl insanlar, rəsmi dillərlə öhdəlikləri var. Baxın, siz bir dənə dınq eləyib gedirsiniz, kimdənsə e-mailləşirsiniz, oradan da pulu köçürdünüz Kitaya, Kitaydan sizin maşınınız gəlir. Özünüz gedib onu qarşılayırsınız, onun əziyyətini çəkirsiniz, gömlükdən keçirdirsiniz, nömrəni vurursunuz üstünə, qaytarıb, oradan da hətta sürüb gətirirsiniz. Amma rəsmi təmsilçilər bundan ötürü pul xərcləyir və onlar vergi ödəyirlər. Siz bir dənə maşın gətirəndə vergi ödəmirsiniz ki? Yox. Bu işçi tutmalıdır. Bu saray kimi obyekt düzəlməlidir. Gedin baxın görün bütün dillərlərin obyektləri necədir. Saraya oxşuyur. Yüksək səviyyədə, Avropa standartında, nə bilim Amerika standartında çox gözəl obyektlərdir bunlar. İçindəki içəri girən kimi baxırsan ki, bir xadimə sənin yolunu təmizləyir. Oradan bir dənə menecer yaxınlaşır. Oradan resepsiyondan qız yaxınlaşır ki, müəllim nə lazımdır. Oradan təzədən bir işçi yaxınlaşır ki, müəllim çay, kofe. Bəs qardaş bunların pulunu nətər versin bu? Bu boyda obyektin rəsxudu nətər eləsin? Və plus öhdəliyi var. Nədir öhdəlik? Öhdəlik olduğu üçün qarantiya məsələsi. Sənə qarantiya verir 5 il. Bir xəta olsa, məsuliyyətin bu daşıyır. Sənə bunu düzəltmək məcburiyyətindədir, düzdür. Amma sən özün şəxsən maşın alanda bütün bu xərclərdən eyni zamanda məsuliyyət də sənin boynuvadır. Məsəl üçün, sən gedib əgər desən ki, dealerə ya da ki, distributörə desən ki, mənə 10 dənə maşın gətirir, amma ucuz gətir. Ya da 5 dənə maşın gətirir, amma ucuz gətir. Qarantiya da vermə, heç bir xərc eləmə. İnanıram ki, o sənə ucuz qiymət verəcək. Çünki xərci azdır. Başa düşürsən, yəni ki, o bir var ki, maşın gəlir, orada durur, onu gömrükdən çıxardan bir işçi, ora gətirən bir işçi, yuan başqa işçi, gündəlik ona baxan menecer başqa, hər gün onun üstün başını təmizləyən adam başqa, akkumulyatoru yoxlayan, maşını test-test texniki baxışlayan ustası başqa, hamısı puldur da, obyektin işığı yanır, o da puldur. Yəni, bu yəni bəsit bir şeydir. Yəni, bu əslində qalanda bu cür suallara cavab vermək istəmirəm. Çünki bu bəsit bir hesablamadır. Obyekt işlədənin rəsxodu var, xərci var. O, onu ödəmək məcburiyyətindədir. Distributörün məsuliyyəti var. Sən şəxsən özün gedib maşın alırsansa, məsuliyyət də səndir, xərc də səndir, da qardaş. Və eyni zamanda bir ölkədə əgər ki, istehsal 300 min, 400 min eyni maşından istehsal olunursa, bəzən görürsən ki, ilin axırına yaxın əllərində 10 min maşın qalır və bunu xüsusi qiymətlə göndərirlər sənə. Amma o dealer yazıq ilin əvvəlində alıb maşını və baha qiymətini alıb. Yəni o bir dənə təkcə bir sizə sözləri var ki, bəs sən bilmirsən, bu təmiz başqa maşındır. Bəli, təmiz yox, başqa maşındır. Bir yax dediyim o məsələ ki var, o istehsalçıya görə bölgü, o başqa maşındır. Mən ondan razıyam. Amma dealerin məsuliyyəti var axı. Dealer sənə xidmət göstərir axı. Yəni belə çıxır ki, mən gedib qoynatı alıb evdə kebab eləyirəmsə, bu məsəl üçün nisbi deyirəm, bu mənə 1 manata başa gəlirsə, mən gedib restoranla dalaşıram ki, sən niyə bu mənə 2 manat 50 qəpiyə satırsan? Deyir, mən evdə elədim qoynatın kebabın oldu 1 manata, sən niyə 2 manat 50 qəpiyə versin? Bu düzdür, düz deyil axı. Düzdürmü? Bu da həmin şeydə qardaş, siz niyə gedib onlarla dalaşırsınız ki, siz baha verirsiniz? Vallah o zorla rəsxodların zadını ödəyir. Mənə məsuliyyəti var, investisiya eləyir, pulu maşınlarda yatır. Bəzən görürsən ki, xüsusi endirim eləyirlər, elə o Kitaydan gələn maşınlara tay bir qiymət olur. Yəni, hər zaman onlar baha verir deyə bir şey yoxdur ki. Və yetərincə də ölkə daxilində sırf qarantiya məsələsinə görə onlara müraciət edənlər olur. Yəni, bu sənin şəxsi fikrindirsə, sən bütün məsuliyyəti öz üzərinə götürüb, gedib ala bilərsən, ürəyin hansı ölkədən istəyir. İstən Amerikadan al, istən Kitaydan, istən Avropadan. Maşınlar aşağı yuxarı eyni şeydir. Sadəcə qiymət və ölkələrin standartı söhbəti var. Və salam, bu qədər.